Daha bir səhəri ölkəmizin ən nüfuzlu idarələrindən biri olan Asan Xidmət Mərkəzində açdıq və orada olaraq dərhal məlumat aldıq ki, Xırdalan şəhərində 3 otaqlı təcili həyət evi satılır. Birbaşa yollandıq Xırdalan şəhərinə. Yol üstü Ceyranvatan gölünü də çəkib sizə göstərməyə özümə borc bildim. Burada isə artıq Xırdalan şəhərinə yaxınlaşırıq. 3 otaqlı mükəmməl bir ərazidə yerləşən həyət evi çəkib göstərəcəm sizlərə. 7 nömrəli məktəbin tam yaxınlığında, yəni bu ərazidə hər dəfə həyət evi satışa çıxmır. 3 otaqdan ibarətdir, evdə son tamamlama işlər gedir, yerləşmə yeri mükəmməldir. Evimizə gələn yol asfalt yoldur, qazı, suyu, ışığı daimidir, mərkəzi kanalizasiya sistemidir. Daxil olacaq evimizin həyət hissəsinə. Böyrdə bir kiçik məqamı sizdən keçirdim. Yəni orada bir balaca bir köməkçi sahədə var. Həyətini görürsünüz. Bir avtomobil rahatlıqla daxil olur. Kombisi var, radiatorlar quraşdırılıb. Həyətdə belə bir şey də tikiblər əl-üz yuvan üçün. Yerləşmə yeri bir daha qeyd edirəm, yəni mükəmməldir. Çox gözəl bir ərazidə yerləşir. Dəhliz isə daxil oluruq. Otaqları görürsünüz. Soldan birinci qapı qonaq otağıdır. Digər qapılar deyilmişsə, birinci yataq otağını görürsünüz. Mətbəx hissəsidir, ikinci yataq otağıdır və sanitar qovşaqdır. Pəncərlərin qarşısı tam açıqdır. Evdə son tamamlanma işləri gedir, yəni tam təmirli şəkildə təhvil veriləcək. Burada yerləşir sanitar qovşaq. Satış qiymətini qeyd edim, dəyərli izləyicilərimiz, 55 min manata satışa çıxıb, real alıcıya az bir miqdarda endirim olacaq. Baxın, belə bir geniş mətbəx hissəsi var. Dəyərli dostlar, sizin də satışda mülkləriniz, evləriniz, kommersiya obyektləriniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Biz sizə onların real bazar qiymətinə tez bir zamanda satışında köməklik göstərəcəyik. Buradan isə daxil oluruq qonaq otağına. Qonaq otağını göstərirəm sizə ətraflı şəkildə. Əgər siz bu evlə bağlı məlumat almaq istəsəniz, elanın başlıq bölməsində nömrələrimizi görürsünüz. Buyurun, bizimlə əlaqə saxlayın. Biz sizə ətraflı şəkildə məlumat verəcəyik. Lazım gələrsə, gələcəksiniz, evi göstərəcəyik sizlərə. Bir daha irəliləyirik, dəhliz hissəsinə baxırıq. Daha ətraflı baxaq ki, hər bir şey aydın şəkildə görsənsin. Sənədini qeyd edim ki, qiymətləndirmə MMC-dir. Yəni, notarial qaydada kommunallar adınıza keçiriləcək. Bugünə bu qədər.